Badamlı. Adı ve dadıyla. Tabii mineral sıfır suyu. Hörmətli izleyiciler, sizler için haberi seslendiririk. Çekilen zähmeti değerlendirin, lütfen videonu beğenin. Rəy bölmesinde fikirlerinizi bölüşün. Abone olmayı unutmayın. Önceden teşekkür ederim. Xüsusi karantin rejimi qaydalarına uyğun olarak 15 avqustu gecə 00:00-dan 17 iyul səhər saat 06:00-a dək müntəzəm və ekspres xətlər üzrə avtobusların fəaliyyəti dayandırılacaq. Bu barədə Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi Mais Ağayev bildirdi. Qeyd olunub ki, bugün isə müntəzəm və ekspres xətlər üzrə avtobuslar adi rejimdə fəaliyyət göstərəcək. Bazar ertəsi yenidən vətəndaşlara xidmət üçün qarşıdakı 2 gün ərzində hazırlıq işləri görüləcək.